başladı. 14 dəqiqə. Biraz vaxtımız var. Hoppa. Gəldik sevimli yerə. Bəs, bəs, bəs. Bam, bam, bam. Hə, axır ki, buna cəhd eləyə bildik. Bildik deyəndə bildim. Söhbət ona gedir ki, indən belə bundan sonra çalışacaq ki, müəyyən vaxtdan bir hansı videolar çəkək və memarlıq haqqında, dizayn haqqında, rəssamlıq haqqında, ümumiyyətlə, dizayn, talks həyata keçirdi. Bu nə deməkdir? Dizayn talks. Design Talks haqqında bir iki şey deyə bilərəm. Hansı ki, bu fikir hardan gəlir? Onun haqqında başlamaq istəyirəm. Fikir oradan gəlir ki, bir müddət xaricdə oxumaq şansım olub və oxuduğum yerdə müntəzəm olaraq dərs proqramına daxil olmuş Design Talks var idi və həmin Design Talks-a müxtəlif insanlar gəlirdilər. İtaliyanın yerli, müxtəlif sahələrdə dizaynerləri gəlirdilər, yaradıcı adamlara gəlirdilər və öz təcrübələrini bölüşürdülər. Təcrübə bölüşmək üçün bir platforma idi, tələbələr üçün təşkil edilmişdilər. Çox maraqlı qonaqlar olurdu, düzdür, bir çox tələbə maraq göstərmirdi nədənsə, amma oturub qulaqlarına baxma olurdu ki, haradan başlayıblar, necə davam ediblər, necə inkişaf ediblər, necə nələrsə dəyişə biliblər. Yəni, zaten bu vacib deyilmi ki, nələrsə dəyişmək. Yəni, insanlar bir şeyləri dəyişiblərsə, onlardan nəyisə götürüb öyrənmək, onların yaradıcılıq tarixlərinə baxmaq əlbəttə maraqlıdır. Ona görə də heç birisini buraxmamağa çalışırdım və ümumiyyətlə, bu prosesin özü çox xoşuma gəlirdi ki, çox sadə format idi, insanlar danışırdılar. Və ən maraqlısı da o idi ki, təkcə memarlıq və yaxud da interior dizayn haqqında yox, product dizayn haqqında da söhbətlər olurdu, car dizayn haqqında da olurdu hətta. Müxtəlif sahələrdən olurdu. Ümumiyyətlə götürəndə heç o qədər də böyük bir fərq qoymaq istəmirəm bu formatdakı dizaynın hansı qolları. Amma gələn qonaqlara görə əlbəttə mövzusu dəyişmiş olur. Bəlkə də heç qonaq gəlməyəcək, bəlkə də özümüz davam edəcək, bəlkə də ayda bir dəfə olacaq. Məsələ odur ki, heç nəyi düşünməmişəm. Sadəcə ideya və arzum var və o arzunu axır ki, reallaşdırmaq istəyirəm. İllər öncə, 2010-cu ildə bir balaca özüm haqqında məlumat verim. Ondan sonra formatı biraz daha geniş izah eləməyə çalışacağım. İllər öncə, 2010-cu ildə yaz-yay məktəbi deyilən bir kurs oldu. Bizim dostlarımız, tanışlarımız, hansı ki, IT sahəsində çox işlər görən uşaqlar bir könüllü olaraq dərslər təşkil edədilər, blog yazmaq haqqında təlimlər keçdilər. Ondan əvvəl bir blogum var idi, amma uğurlu olmamışdı. Sonra uşaqlarla gedib məşğul olundan sonra öyrəndim ki, bunun sirləri nədir, daha uğurlu olmaq üçün nələr eləmək lazımdır. Və o gündən bu günə qədər bir blogum var, adı memarlıqdır, memarlıq.com və yaxud da az uğurlu linki ilə girmək olar, adı ilə girmək olar. Həm blogda qarşıma çıxan informasiyaları Azərbaycan dilində bölüşmək istəyirdim. İdeya bu idi ki, yəni Azərbaycan dilində resurs azdır, Ərmənə keçirsə ya tərcümə eləmək, ya da ümumiyyətlə öz fikrimi yazmaq və s. və ilə. Çox da uğurlu olmuşdu həmin dönəm üçün blog yazmaq, blog çəkmək yox, blog yazmaq. Çünki indi blogerlik, blog tamam başqa mənaya gəlir bu dövrdə. O vaxtların blogu o idi ki, bir platform olurdu, orada yazırdın, şəkillər, videolar və s. paylaşırdın və domain orada sayt olurdu, yəni 5-10 saniyəlik, 1 dəqiqəlik hansısa yumoristik videolar çəkməkdən ibarət deyil idi. Nəysə, elə bir şey elədik. Maraqlı oldu. Yaxşı oldu, amma dövr dəyişir, görürsən ki, o deyil də, yəni əvvəlki kimi maraq qalmır oxumağa. Hətta yazmağa da maraq qalmır, normal.
ki, dövr dəyişir. İnformasiya axını başqa cür olur, insanların vərdişləri başqa cür olur. Məsələn, mən özüm də nəyisə indi oxumaqdan daha çox, baxmağa daha çox üstünü verirəm. Çünki oxuyacağım mövzular, mənim üçün maraqlı olan mövzularda oxumaqdansa, görsəl bir şeylərlə nəyisə öyrənmək daha maraqlıdır. Çünki görsəl bir işlə məşğul oluram. Təkcə, yəni yazılar kifayət eləmir. Həm orada video əlavələri də ola bilər, həm foto əlavələri də ola bilər. Təkcə, yazıyından bunu eləmək o qədər də maraqlı deyil artıq. Video daha tendensiyadadır. Ona görə dedim ki, niyə də yox, davay formatı dəyişək. Eləyək video formatda bir blog. Bu söz deməkdən rəyi gəlirəm. Çünki blog sözü deyən deyirəm, başqa mənalarda səslənir. O qədər də, yəni, asan balı qalmayıb bizim o vaxtlarda şişməyib. Nəysə, bu bir yana. Ondan sonra, xaricdə oxuyub qayıdandan sonra belə bir ideya yarandı və həyata keçirmək nəsib oldu ki, memarlar klubu yaradıq. Bu da nə idi? Tələbə vaxtda arzuladığım bir şey var idi ki, kaş bir klub olardı, gedərdik ora, memarlıqla məşğul olardı, kitablar olardı, insanlar olardı. Dayanmadan nəyəsə məşğul olardı, nəyəsə öyrənərdik. Sonra fikirləşdim ki, niyə də yox, elə özümüz yaradaq bunu, yəni kimisə yaratmağını gözləməyək. Və 2014-cü ildə səhv eləmirəmsə, memarlar klubu yaratdıq. İçəri şəhərdə maraqlı bir yer idi, maraqlı ideyalar var idi, maraqlı insanlar yaşırdı ora. Təkcə memarlar yox, bir çox sənət sahibləri və yaxud ümumiyyətlə sənədi olmayan maraqlı-maraqlı insanların yaşadığı bir yer idi. Orada tədbirlər keçirdirdi, o da maraqlı idi. Onu da amma başa düşdüm ki, onda dövrə var idi. Yəni, onu davamlı olaraq işlətmək mümkün deyil idi. Dönəmə görə. Çünki Bakıda da memarlıq o qədər yüksələn elən intervallarla inkişaf elədi ki, tendensiyalar tez-tez dəyişməyə başladı. Həm dünya, həm Azərbaycan. Və o memarlar klubunun, memarlıq klubunun, memarların klubunun tərkibində, nəzdində belə deyək, memarlıq dərsləri yaratdı. Hansı ki, başa düşdü ki, alternativ bir dərsə ehtiyac var Azərbaycanda. Universitet heç kəsə qanə eləmir, oxuyanları da, oxumayanları da. Ona görə belə bir memarlıq məktəbi yaratdım. Amma kiçik, yəni çox böyük bir məktəb kimi, məktəb deyəndə böyük bir şey alınmalı gəlir. Amma kurslar da, dərslər, memarlıq dərsləri. O da çox maraqlı idi. Ona isə çox vaxt lazım idi. Çünki əvvəllər öz işlərimlə məşğul idim. Həftədə 2 ya 4 dəfə axşamlar tələbələrə qəbul edirdim. Dərsi keçirdik, sağollaşırdıq. Hər şey normal idi. Amma sonradan bir işə düzəldim. Hansı ki, mənim üçün çox maraqlı bir pozisiyada bir işə düzəldim. Gördüm ki, yox, çatdırmıram. Başa düşdüm ki, mənim əgər bugün dərsim varsa, mən səhər tezdən oyanandan ona hazırlaşırmışam mənəvi olaraq. Həm ofisə get, o işləri gör, həm gəl burada bu işləri gör. Gördüm ki, bir yerdə alınmır, çatdıra bilmirəm. Təəssüf ki, bağlamalı oldum. Nə varsa qayıdacağım ama, yəni ona ehtirasım ölməyib, sönməyib. Sonra bütün bunlara baxanda başa düşürsən ki, okey, blog əla, klub əla, dərslər əla, amma üçün yəndə hal-hazırda məşğul olmaq olmur. Nə eləmək olar? Video hazırlamalar. Və o videolarından əsas istədiyim odur ki, ürəyimi boşaltmaq. Yəni, bir özün üçün maraqlı olan bir sənətdəsənsə, bu haqda danışmaq ayrıca bir ləzzət edir. Çox təəssüf edirəm ki, az insanlar ki, onlarla danışıb dərdləşmək olur. Yəni, var, yoxdur demirəm, amma faiz nisbətindən çox az. Üstəlik, yadımdadır mənim tələbə olan vaxtlarım və tələbəlikdən sonraki ilk illərdə yenə də o atmosfera var idi. Oturub iki kəlmə memarlıqdan danışa bilirdik. Amma indi dəyişir, biz də dəyişir əlbəttə. Yəni, demirəm ki, cəmiyyət dəyişir, mən qalmışam belə. Mən də dəyişmişəm, mən də fərq olunam, amma görürəm ki, tələbatım var. İstəyirəm ki, bu işlər məşğul olun. Bu, daha içimdə o qaynayan, o alov tam sönməsin. Bu da bir vasitədir. Həm mənə xeyir olacaq, həm də baxanlara, həm qonaqlara, əgər olacaqsa. Nəysə ki, test məqsədindən belə bir video hazırladım. Heç bir mətin hazırlamamışdım. Ağzıma gələn danışdığımı bilirəm.
Bundan sonra sonrakıları daha peşəkar eləməyə çalışacağam. Əsas başlamaqdır mənim üçün, belə düşünürəm. Çünki indiyə qədər çox olub ki, dostlarla danışmışıq ki, başlayaq, davay başlayaq, bugün başlayaq, sabah başlayaq. İllər keçib heç bir şey eləməmişik. Sonra özümlə fikirləşirəm ki, davay başlayım, amma yenə də günü günə satmışam, alınmayıb, o olmalıdır, bu olmalıdır. Axırı ki, dostların köməkliyi ilə texnikanı cəmləşdirdim, mənə lazımdır, onu öyrəndim. Sağ olsun, Süban Mənafzadə mənə çox yaxşı izahat verir. Bir dənə peşman oldum yazmağa ki, mənə nələr lazımdır avadanlıq olaraq, o az-çox məşğul olur bu işlərlə. Dastan yazdı mənə ki, bu versiyalar var mikrofon üçün, bu versiyalar var kamera üçün falan, beş məkan. Çox doğru bir informasiya idi. Və Oktay dostuma təşəkkür eləmək istəyirəm. Mənə mikrofon verdi və kameranı başa saldı ki, necə işləmək lazımdır, rejissor da özü də. Və bir də ki, digər yaxın ətrafda olan dostlarla bölüşdüm ki, belə-belə ideyalar var, hamısı dəstəklədilər, yenə sağ olsunlar. Yəni, dəstəyə ehtiyacım var idi ki, bir dənə başlayayım. O da başladı. Xeyirli olsun. Ümid edirəm, çox-çox maraqlı mövzular və söhbətlər olacaq. İlk video olduğu üçün xahiş edirəm, kommentlərdə yazasınız ki, formatın hansı formada olmağını istəyirsiniz. Yəni, istəmirəm ki, burada qaydaları mən qoyum. Qaydaları hamımız qoyaq və hamımıza əməl edək ki, nəsə bir bəhrəsini görək. Və yenə də dəstək olmaq üçün paylaşın, kimlərəsə xəbər verin ki, belə bir şey var. İnan ki, yəni, xeyirli bir işlə məşğul olduğumuza görə onun haqqında nə qədər çox danırsa, nə qədər çox yayılsa, o qədər də cəmiyyətə xeyirli olacaq. Sağ olun, növbəti videoya qədər.